Məşrhalı Velinarə Mətləb qızı, Hazqabur sakiniyə, mənim müraciətim oğlumla bağlı, cənab prezidentimizə mehriban xanımadır. Cənab prezidentimiz, mehriban xanım, mən xahiş edirəm, mənim oğlumla bağlı müraciətimə baxılsın. Gəncdir, cavandır, 19 yaşlıdır, hal-hazırda vətəninə xidmət ediyən bir əskərdir, lakin onu rüşvətxur özbaşına məmurlar ağır cinayət məcəlləsi ilə günahlandırdılar, üçün əskəri gedə bildi, nə məktəb oxuya bildi. Hal-hazırda 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası ilə həbs cəzası çəkir. Mənim oğlum Nuraliyev Reyal İctsam oğlu 2019-cu il oktyabr ayının 26-sında Nəsimi rayon 22-ci polis bölməsinə aparıldı. 48 saat saxlatdılar. Saxladıqdan sonra evə buraxıldı. Bu işi aparan Elşən Əbdülhəsənli 3 ay oğlumu çağıırırdı, gəlirdi, oğlumu ziyarət verirdi, gətirdi. 3 ay istintaq davam etdikdən sonra 2020-ci il yanvarda Yanvar ayında e, müstəntiq dəəşildi. İşə təhvil verildi Rəvan Salayevə. Rəvan Salayevlə də yoldaşım mən özüm həmsöhbət oldum. O mənim yoldaşıma suallar verdi. Harda işləyirsiz? Maddi durumunuzu öyrəndi. Nə qədər maaş alırsan? Mə o bizim maddi durumumuzu öyrəndikdən sonra bildi ki, biz kasıb bir ailəyik. Ona verəcəyimiz pul yoxdur. Yəni onun dediyi məbləği biz ona verə bilməyəcəyik. Mənim oğlumu ağır cinayət məcəlləsi ilə günahlandırdı və iş göndərildi sanksiya məhkəməsinə. Sanksiya məhkəməsində Salman Məmmədli icra elədi. İşi fevral ayının 19-na göndərdilər Şürdaxan rayon müvəqqəti təcrizxanaya. Lakin orada yoldaşma da səbir verirmiş ki, səbrli olun. Məhkəməyə yoldaşımı buraxmayıblar. Heç bir şey yoxdur. Burada cinayət yoxdur. Sadəcə dəlaşmaqdır. Mənim yoldaşım orda belə yasal ayırmış. Mənim yoldaşım bir də xəbər tutub ki, mənim uşağımı oradan Saksan e, məhkəməsi oldu, göndərdilər kurdaxanə fevral ayının 19-da 2020-ci il. Bu ümmanla e, avqust ayının 2020-ci il avqust ayının 17-sində ağır cinayətlərdə məhkəmə prosesi baş verdi. Bu qədər də dindirilmələr oldu, dindirilmələrdə də e, hətta məhkəmədən öncə hökm oxunmamışdan Öncə şikayətçi orada qeyd etmişdir ki, mən şikayətçi deyiləm, hadisə yazılanlar kimi olmayıb. Biz məhkəmə hökm oxunan günü məhkəməyə getmişdik Bakıya. Orda e, bizi Mənim müraciətlərim olmuşdur bir çox yerlərə, müraciətimlə bağlı məni Bakı şəhər Başpolisi İdarəsinə çağırılmışdım. Mən ora getdim. Orda təhqiqatçı İsmail müəllim hətta mənə suallar verdi ki, siz niyə görə Rəvan müəllimlə şikayətçisiniz? Niyə görə şikayət edirsiniz? Sizin oğlunuzun işi daha da ağırlaşa bilər və ağırlaşdı da. Cənab prezidentimiz, mehriban xanım, mən bir çox yerlərə müraciət elədim. İstintaq gedən zamanlarda hökm oxunmamışdan öncə mən sizə, prezidentimizə Vaşə şəhər prokurorluğuna çox yerlərə müraciət etdim. Çox yerlərdən zənglər gəldi və mənə cavablar gəldi ki, narahat olmayın, sizin oğlunuzla bağlı işlər baxılacaq. Lakin heç bir məhəl qoyulmadı, nəticəsiz olmadı. Ağır cinayətlərdə Faiq Qəniyevin iştiraki ilə mənim oğluma 8 il 3 ay azadlıqdan məhrum etmə cəzası verildi və mən 1 ay ərzində apellyasiya şikayəti verdim. Apellyasiya şikayətində də Əli ıı, Seyfəliyev hakimlik etməy ilə mənim oğluma yenə də heç bir nəticə dəyişmədi. Hətta şikayətçi də orada bizlə iştirak edirdi. Mənim orada şikayətçi deyirdi ki, mənim şikayətim yoxdur. Hadisə yazanlar kimi olmayıb. Yəni bunlara məhəl qoyulmadı. Mənim müraciətim bir daha prezidentimizədir. Mehriban xanımad, bu rüşvətxor məmurlarla, özbaşına məmurlarla biz bacara bilmirik. Biz sizə müraciət edirik. Mən xahiş edirəm bir ana kimi mənim müraciətimə baxılsın. Mənim oğlum gəncdir, ilk məhkumluğudur. Barəsində müsbət xasiyyətnamə verilib. Yaşadığı ərazidə hamı çox istəyir, hörməti var. Mən özüm də yəni ailəmdə elə bir problemlərim olmayıb. Araşdırılmağını istəyirəm. Mehriban xanımdan, prezidentimizdən dönə-dönə xahiş edirəm bir ana kimi mənim müraciətimə baxılsın. Biz bu rüşvətxor məmurlarla bacara bilmərik. Bacara da bilmədik. Çünki bizim kasıbıq. Bizim imkanımız olmadı. Onlar deyə pulu verək. Onun üçün də bizim evladımızı ağır cinayət məcəlləsi ilə günahlandırıb 8 il üçə azadlıqdan məhrum etmə cəzası verdilər. Bu uşaq baxılsın. Mənim xanım budur.